Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycan Respublikasının ərazisində modul tipli təhsil müəssisələrinin quraşdırılması işlərinin davam etdirilməsi məqsədilə Prezident İlham Əliyev Təhsil Nazirliyinə 5 milyon manat ayrılması ilə bağlı sərəncam imzalayıb. Human Rights House Foundation son dövrlər Azərbaycanda jurnalistlərə, hüquq müdafiəçilərinə və fəallara qarşı təhdidlərdən narahatlıq ifadə edən hesabat yayıb. Qurumun rəsmi saytında dərc olunan hesabatda deyilir ki, təşkilat qeyd edir ki, Azərbaycanda zorakılıq dalğası, habelə dövlətin hüquqlara müdaxiləsi ilə bağlı yayılan iddialar və hakimiyyətin cinayətkarları tez bir zamanda məsuliyyətə cəlb etməməsi yaxşı hal deyil. Hesabatda Azərbaycanda ifadə azadlığına qarşı təhdid və zorakılığa dərhal son qoyulmalı olduğu qeyd olunur və Azərbaycan hakimiyyətindən tələb olunur ki, jurnalistlər və digər hüquq müdafiəçiləri üçün təhlükəsiz mühit təmin edilsin və onlara qarşı təhdid və zorakılığa görə məsuliyyət daşıyanlar istintaqa cəlb edilsin. Qurumun hesabatında jurnalist Aytən Məmmədovaya da olunan hücuma toxunulub və Aytən Məmmədovaya qarşı olan hücum söz azadlığına qarşı edilmiş hücum kimi qiymətləndirilib. Fövqəladə Hallar Nazirliyinin zabitinin Ağdamda mina partlayışı nəticəsində xəsarətlər alması faktı üzrə rayon hərbi prokurorluğunda cinayət işi başlanılıb. Prokurorluğun mətbuat xidmətinə verilən məlumata görə, Nazirliyin zabiti kapitan Heydərov Süleyman Vaqif oğlunun 2022-ci il mayın 13-də Ağdam rayonunun Abdullı kəndi ərazisində mina partlayışı nəticəsində müxtəlif dərəcəli bədən xəsarətləri alması barədə daxil olmuş məlumat əsasında Ağdam hərbi prokurorluğunun əməkdaşları tərəfindən hadisə yerinə baxış keçirilib. İzahatlar alınıb və digər hərəkətlər icra edilib. Fakt üzrə, Ağdam Hərbi Prokurorluğunda Cinayət Məcəlləsinin 29.120.2 və 29.120.2.12-ci maddələri ilə cinayət işi başlanılaraq şahidlər dindirilib, müvafiq ekspertizalar təyin edilib və digər zəruri istintaq hərəkətləri həyata keçirilib. VİP sədri Əliyev xüsusi təm qaydasında məhkəməyə verilib. Onu məhkəməyə verən isə Yeni Azərbaycan Partiyasının Binəqədi rayon təşkilatının keçmiş sədri Ramiz Göyüşovdur. İttihamçı VİP sədrinin onun şəxsiyyətini alçaldan ifadə işlətdiyini iddia edib və Əli Əliyevin Cinayət Məcəlləsinin 148-ci maddəsi ilə ittiham olunmasını tələb edib. Xüsusi ittiham qaydasında şikayət Yasamal rayon məhkəməsinə təqdim olunub və iş Rəşad Cavadzadənin icraatına verilib. Xatırladaq ki, Ramiz Göyüşovun bir neçə ay əvvəl sosial şəbəkələrdə intim videosu yayılmışdı. Bundan sonra o YAP-dan kənarlaşdırıldı. Azərbaycan Mina Təmizləmə Agentliyi işğaldan azad edilmiş ərazilərdə icra olunan mina təmizləmə əməliyyatları zamanı ötən həftə aşkarlanan minaların sayını açıqlayıb. Qurumdan verilən məlumata görə mayın 9-undan 14-ünədək Tərtər, Ağdam, Füzuli, Şuşa, Qubadlı, Cəbrayıl və Zəngilanda aparılan mina təmizləmə əməliyyatları zamanı piyada əleyhinə 183, tank əleyhinə 59, mina və 493 partlamamış hərbi sursat aşkarlanaraq zərərsizləşdirilib. Nəticədə 399 hektar ərazi mina və partlamamış hərbi sursatlardan təmizlənib. NATO-nun baş katibi Jens Stoltenberg onlayn görüş keçirib. Onlayn görüş zamanı baş katib Ukraynanın Rusiya-Ukrayna müharibəsində qalib gələ biləcəyini deyib. Baş katib bildirib ki, Ukrayna bu müharibədə qalib gələ bilər, çünki Ukraynalılar öz vətənlərini fədakarlıqla qoruyurlar. Baş katib eyni zamanda alyans üzvlərindən Ukraynaya dəstəyi əvvəlki kimi saxlamağa və daha da artırmağa çağırıb. Stoltenberg deyib ki, Rusiya-Ukrayna müharibəsi Moskvanın planlaşdırdığı kimi getmir. Rusiya Kiyevi tuta bilmədi, Xarkovdan da isə geri çəkilməyə məcbur oldu. Donbasdakı böyük hücum isə dayandırılıb. Ukrayna Milli Qvardiyasına verilən məlumata görə Azovstal zavodunda 600-dən çox yaralı Ukraynalı döyüşçü var. Onlardan 40-nın vəziyyəti isə olduqca ağırdır. Qvardiyanın rəsmisi Deniş Legma deyib ki, vəziyyət olduqca mürəkkəbdir və ciddi dərman və tibbi ləvazimat çatışmazlığı var. Xatırladaq ki, Azovstal zavodu Mariupolda Ukrayna müdafiəçilərinin sonuncu istehkamıdır və şəhərin böyük hissəsi Rusiya hərbiçilərinin nəzarətinə keçib.
Ve sonda mayın 17-sinə gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdıraraq, Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buluqlu olacaq, arabir tutulacaq. Əsasən yağmursuz keçəcək. Şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 13-15, gündüz 20-23, Bakıda gecə 13-15, gündüz 20-22 dərəcə isti olacaq. Atmosfer təzyiqi 764 mm civə sütunu təşkil edəcək, nisbi rütubəsi 60-65% olacaq. Azərbaycan rayonlarında isə sabah bəzi yerlərdə şimşək çaxacaq, ara bir yağış yağacaq. Gecə və səhər saatlarında duman olacaq, mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 9-14, gündüz 18-23, dağlarda gecə 1-6, gündüz 6-10 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlik bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.